Bugün Azərbaycanda 2018-2019-cu tədris ili başa çatıb və ümumi təhsil məktəblərində son zəng çalınıb. Təhsil Naziri Ceyhun Bayramovun müvafiq əmrinə əsasən son zəng tədbiri hər bir müəssisənin ərazisində təşkil olunub. 2018-2019-cu tədris ilində Respublikanın ümumi təhsil məktəblərinin 9-cu siniflərini 113.815, 11-ci siniflərini 80.514, qeyabi ümumi təhsil məktəblərinin 12-ci siniflərini isə 674 şagird bitirib. Hələ də yadımdadır mənim dünən kimi məktəbli xatirələr, ötən gözəl günlərimiz unudulmur, xatirə qaldı. Hələ də yadımdadır mənim dünən kimi məktəbli xatirələr, ötən gözəl günlərimiz unudulmur, xatirə qaldı, xatirə qaldı. Nə olar